Azərimiz bugün bizə Xırdalan şəhərinin girişində, Xırdalan dairəsində yeni bir 3 otaqlı həyət evi təqdim edirik. Qarşısında belə bir həyəti var, dəmir varotası var, suyu, qazı, işığı, kanalizasiyası var. Təmir yekunlaşmaq üzrədir. Alıcıya tam təmirli təhvil verilir. Qiyməti də çox münasibdir. Ev yerdən 2 daş kürsülü tikilib. Belə bir dəhlizi var. Üç otaq, sanitar qovşağı, hamam tualetdən ibarətdir. Yəni aboylar da vurulur, uzağı 3-4 gün aboylar vurulub təhvil verilir. Burada digər otaqdır. Mətbəxidir. Döşəməsi taxtadır, laklanacaq. Və burada digər otaqdır, Xırdalan dairəsində yerləşir. Üç otaq, su, qaz, işıq, kanalizasiya var. Sanitari qovşağı, ev alıcıya tam təmirli təhvil verilir. Balaca həyəti də var, qiyməti də 38 min manatdır təmirli vəziyyətdə. Ətraflı məlumat almaq üçün 055-070-375-21 saylı telefonla əlaqə saxlaya bilərsiniz. Yeni videomuzu izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər, sağ olun.